Salam dəyərli TV Müsavat izləyiciləri, bizi Facebook və YouTube üzərindən izləyən tamaşaçılarımız, izləyicilərimiz bugün sentyabr ayının 12-si həftənin cümə axşamı günüdür. Mən aparıcını Sevinç Dilmanqız ilə daha bir canlı yayın verişində qarşınızdayıq. Həftənin günün önəmli mövzularını, polemika yaradan mövzuları, qalmaqal yaradan məqamları həftənin 5 iş günü ərzində, bəzən gün ərzində bir neçə dəfə olmaq şərti ilə bu studiyadan sizlərə çatdırırıq. Bugün də ənənəmiz dəyişməyib. Bugün də biz son bir neçə gündə, daha dəqiq çək, avqust ayının sonlarından etibarən siyasi gündəmdə ciddi şəkildə polemikalara səbəb olan bir mövzunu müzakirə edəcəyik və həmin o mövzunun əsas qəhrəmanı bugün bizim studiyamızın qonağıdır. Bilirsiniz, son bir ayda adı Milli Fədailər Qrupunun rəhbəri olan Fuad Muradov, hansı ki biz onu Qazaqlı Alikin oğlu kimi tanıyırıq, onunla AXJP fəalları arasında gedən virtual savaş öz sərhədlərini yetərincə genişləndirib və bu virtual savaşın nəticələri olaraq son vaxtlar silahlı şəkil məsələsi, Əli Kərimlinin, AXJP sədri Əli Kərimlinin can güdəninin qaçırılması iddiası və bununla paralel olaraq virtual atışmalar gündəmdə xeyli yer alır və bildiyiniz kimi mövzu aktual olduğu üçün biz də bugün Fuad Muradov bizim canlı yayımımızın qonağıdır. Fuad bəy özü şəxsən müraciət edib bizim tribunada, yeni Müsavatın tribunasından, Müsavat TV-nin tribunasından çıxış etmək üçün. Biz ona bütün bu mövzu ilə bağlı kontur sualları bizi maraqlandıran, təəccübümüzə səbəb olan və bəzən də qalmaqal yaradan məqamları onunla birgə aydınlaşdırmağa çalışacağıq. Siz də aktiv olun verilişdə. Öz rəylərinizi, şərhlərinizi yazın. Qonağımız buradadır, canlı-canlı. Sizin verəcəyiniz bütün suallara da cavab verməyə hazırdır. Məhz bu baxımdan da məhz TV Müsavatın platformasını seçib. Buyurun, yazın, biz onları canlı yayın zamanı təbii ki səsləndirəcəyik. Fuad bəy, xoş gəlmisiniz. Xoş gəldiniz, Sevinç xanım. Təşəkkür edirik. Minnətdaram. Mən sizə minnətdaram. Siz müraciət etdiniz və biz də istədik ki, əgər bir mövzu gündəmdə yetərincə müzakirə olunur, qalmaqallara səbəb olursa, qarşılıqlı ittihamlarla müşahidə olunursa və əgər bu məsələdə qaranlıq məqamlar varsa, elə bizim studiyadan aydınlaşdırsanız, lap yaxşı olar. Fuad bəy, öncə başlayaq ondan. Ola bilər ki, məsələn, biz indi siyasi proseslərlə məlumatlıyıq, tanışıq və hər şeyi detalına qədər bilirik. Müsahibələri, kim kimə nə dedi, kimi like etdi, kim kimi unlike etdi, onların hamısını bilirik, amma bilməyənlər ola bilər. Biz sizi tanıdaq sizin dilinizdən. Kimdir Fuad Muradov? Biz onu Milli Fədailər Qrupunun rəhbəri kimi, Qazaqlı Alikin oğlu kimi tanıyırıq. Əslində, kimdir? Necə oldu ki, bu siyasi proseslərdə birdən bu qədər gündəmə gəldi, mərkəzə gəldi və özlərinə də, nələ deyək də, şimşəkləri çaxdı. Birinci növbədə Yeni Müsavat qəzetindən bütün heyətinə dərin minnətdarlığımı bildirirəm və təşəkkürümü bildirirəm. Deməli, Milli Fədailər Hərəkatı bir il bundan öncə təsis olmanda bizim məqsədimiz, amalımız, istəyimiz, ideologiyamız dövlətçilik yoluydu və vətənpərvərlik, milli ruhda gənclərimizin yönəlməsi haqqında bütün tədbirlər təşkil eləmək idi. Lakin Azərbaycanın xaricdən olunan söyüşlü teorikasından istifadə olunan bəzi qüvvələrə qarşı da son zamanlar vuruşmağa başladıq. Təbii ki, bu vuruşma informasiya vuruşmasıydı və bizi sonradan daxili çəkişmədə, hansı ki, antimilli qüvvələrə qarşı öz dolayısıyla dəstəyini verən bir partiyaya qarşı biz etirazımızı bildirdikdən sonra onlar mənim 2008-2009-cu ildə köhnə belə deyək, yəni silahla olan şəkillərimi yaymağa başladı və bizi silahlı dəstə kimi qələmə verdi, hətta hakimiyyətin adamı kimi qələmə verdilər. Yəni, belə baxmayaraq ki, hakimiyyətdə bizim milli ordumuz var, bizim daxili qoşunlarımız var, daxili işlər nazirliyi var və digər güc strukturlarımız var. Hansı ki, biz 100 nəfər də olsaq, biz hakimiyyəti müdafiə edə bilmərik. Deməli, bu qarşı tərəf Azərbaycanın daxilində xaos düşüncəsi ilə yaşayan və şəriyyatlı kampaniyası, böhtan kampaniyasını daha da genişləndirən Əli Kərimlinin partiyası bizi ləkinəməyə çalışdı və bizdə olan görülən perspektivanın qarşısını dərhal almaq istədi. Yəni, bu adam deyir ki, bir vətənpərvər olmaq istəyirsənsə, dövlətçi olmaq istəyirsənsə, dövlətə xidməti aparmaq istəyirsənsə, sən AXJP-çi olmalısın. Bunun ideologiyası bundan ibarətdir. Amma bizim ideologiyamız Əhməd bəy Ağaoğludur, bizim ideologiyamız gəlir Məmməd Əmir Rəsulzadədən, Elçi bəydən, ümumlidir Heydər Əliyevdən. Bizim ideologiyamız bunlar, çünki bunlar Azərbaycanın milli liderləridir.
Biz bunların arkasında getməliyik. Bunların koyduğu ideoloji arkasında getməliyik. Fatma, her şey neden başladı? Yani, belə deyik de, siz bir il əvvəl təbii bu təşkilatı yarattınız, ama AXCP ile aranızdaki belə deyik, virtual savaş hansı nöqtədən sonra başladı? Mənə o maraqlıdır. Deməli, bizim Milli Fədalar Hərəkatının üzvünün ad gününü qeyd edirdik. Və bu zaman mənim Facebook profilimdə, şərhimdə nə layiq bir söz işlədildi. Və mən dərhal bunu sildim. Sildikdən sonra daha bir dəfə də yazıldı. Yenidən yazıldı. Və artıq mən baxdım, gördüm, adını çəkmək istəmədiyim. Çünki o nə bizim milli fədailərin səviyyəsində olmayan bir insanlardı. Gördüm, yenidən yazdı. Yenidən yazdıqda mən bunun şərhini yenə sildim və özünün nömrəsini tapıb zəng elədim. Zəng etdim və qeyd etdim ki, sən kimsən ki, mənim şərhimin altında bu sözləri yazırsan, falandır, filandır. Artıq bizim aramızda mübahisə başladı. Yəni, mən bunlara deyirəm ki, deyirsiniz ki, qanun yoxdursa, gəlin qanunsuz söhbətimizi həll eləyək. Qanun varsa, qanunu danışın. Cəhbəçiydi. Yəni, bu adam dedim ki, əziz qardaş, sən əgər o söhüş ritorikasını istifadə edirsənsə, gəl otur mənimlə, üzbə-üz danış, o söhüşü sən mənə denə. Bu adam dərhal çıxdı, bəyan elədi ki, mənim evimə terror baskını var, nə bilim, nə var, təzik var, falan var, filan var. Sonra da bizə elədilər bir, belə desək, quldur dəstəsi. Amma hansı ki bizim yəni, silahla bir əskərlik dönəmində biz, mən xidmət aparmışam ön cəhədə, posta deyirlər. Yəni, mən posta xidmət aparmışam. Və ondan sonra da mənim əlimə silah dəyməyib. Yəni, o məlum foto ki, yayıldı hər yerdə, o ümumiyyətlə, həqiqətən sizin silahdır və onu... Deməli, o məlum foto bizim, deməli, o foto ilə bağlı mənim yeznəm işdən çıxarılıb, Daxili İşlər Nazirliyindən uzaqlaşdırılıb. Onun xidmətə silah olub, ona şəkil çəkdirmişəm. Bu da olub 2008-ci ildə. Və yəni ki... Köhnə fotonu haradan tapıblar? Köhnə fotonu mən onu zamanda paylaşmışdım. O köhnə fotodakı qalmışdı orada və silməmişdim. Çünki onu mən Daxili İşlər Nazirliyindən bütün hamısının izahatını vermişdim. Və bununla bağlı bəlkə də bir 15-20 dəfə mən izahat vermişəm. Yəni, bu dövlət boşu-boşuna mı durur? Bu dövlətin hər şeydən xəbəri var. Güc strukturlarının hər şeydən xəbəri var. Yəni, bugünkü günü kim əlində silah saxlaya bilər? Azərbaycanda bir nəfər göstərin ki, tabesiz silah gəzirsin belində. Adi cinayətkar aləm belə Azərbaycanda silah gəzirə bilməz. Əgər varsa da. Yəni, sizin o gündən bəri əlinizə silah dəymir. Doğru mu başa düşdüm? Yəni, indi də üstlərində silah yoxdur. Xan belə əmin ola bilərəm rahat. Bizim gənclərimiz ali savadlı. Mən özüm Azərbaycan Pedagoji Universitetinin Tarix Fakültəsini bitirmişəm. Hərbi xidmət dönəmi keçirmişik. Yəni, biz idmanla məşğul olan sağlam ruhda, sağlam bədəndə, sağlam əqidədə böyüyən bir insanlar olmuşuq. Və bizim də bugünkü günü istəyimiz odur ki, Azərbaycanda normal, sivil qaydada bir müxalifət olsun və iqtidarla da, hakimiyyətlə da, bunlar siyasi proseslərdə, belə deyək, cəmiyyətimiz formalaşsın, cəmiyyətimiz mariflənsin. Amma bizim cəmiyyətimizi aldadaraq, gənclərimizi aldadaraq, öz tərəfinə çəkərək xaos düşüncəsini, narazılıq sindromunu gənclərin beyninə yeritmək, bu 10 ildən sonra Azərbaycanın gələcəyini pozmaq deməkdir. Fatma, siz bax bu təşəbbüsü, bu hərəkətləri, eləcə də Əli Kərimli ilə aranızda olan mübahisələri şəxsi təşəbbüsünüzlə mi edirsiniz? Çünki kənardan yaranan təəssürat və deyilən fikirlər odur ki, hakimiyyətin yönləndirdiyi qruplardan biridir. Güc yolu ilə, tutaq ki, zor yolu ilə, qorxutma yolu ilə, belə deyək də, AXCP-yə, onun fəallarına qarşı belə bir dəstə formalaşdırılır. Yəni, bu iddiaların əsası varmı? Sevinç xanım, deməli, mən hərbi sahəsindən böyümüşəm və mənim atam 4 prezident dönəmində bu dövlətə xidmət aparıb. 4 prezident dönəmindən. Və biz həmişə dövlətçiliyin keşiyində dayanan insanlar olmuşuq, hakimiyyətin deyil. Və bunlar da təbii ki, mənim öz genetik qanımdan gələn bir belə deyək, məsələdir ki, mən bunu öz təşəbbüsümlə aparam və mənim nə hakimiyyətdə, nə filanda, nə orada, burada, yəni bizim heç bir kəsin əlaqəmiz yoxdur. Məyər bu dövləti, bu milləti, bu xalqı sevmək kimisə monopoliyasındadırsa, biz gedən ona rəsmi şəkildə arayış yazaq və ondan icazə istəyək. Yəni bu dövləti, milləti sevmək monopoliyası Əli Kərimlidədir mi ki? Yəni biz öz təşəbbüsümüzlə, biz vətənpərvər gənc olaraq, biz ölkə rəhbərini siyasi motivdə sevmədik. Biz ölkə rəhbərini bizim ali başkomandanımızdır deyə sevdik. Siyasi baxışlar fərqli ola bilər. Amma bizim ali başkomandanımız var. Və
o cürlə yanaşmalıyıq. Çünki biz vətənpərvərlik mövzusunda getdiyimizə görə, biz Ali Başkomandanımıza sadiq bir qüvvə kimi özümüzü göstəririk. Yəni, və ona da sadiq qalacaq. Çünki yəni, Ali Başkomandan kimliyindən asılı olmayaraq, bugün Azərbaycan Ali Başkomandanıdırsa, hər bir vətəndaşın borcudur ki, hər bir bugünkü günü biz hər bir vəziyyətində yaşayırıq, sülh dövründə olduğumuza baxmayaraq, hər kəs onun mövqeyində durmalıdır. Yəni, bunun, belə deyək də, hər hansı bir iqtidar tərəfdən, hökumət tərəfindən bir bağlılığı olmayan təşkilat təbii. Bəli, bəli. Nə qədər üzvünüz var? Bizim artıq minə yaxın üzvümüz var. Yəni, hansı ki... Gənclərdən mi ibarət? Bəli, hər bir gənclərdən bizim universitetlərdə tələbələrimiz var, bizim Türkiyədə tələbələrimiz var və onlar bugünkü günə Al-Azda fəaliyyət göstərdilər və bizim ətrafımızı genişləndirməyə çalışırıq. Və bunlar yəni, bizim təşkilat elə bir şeydir ki, biz açıq siyasi partiya kimi biz 1000 nəfərimiz, 2000 nəfərimiz də olsa belə, bunu biz üzə çıxardıb, nəyisə, belə deyək də, reklam edəsi deyilik. Yəni, bunlar bizim, biz qəlbən bir-birimizə bağlı bir insanlar. Əgər bu ölkənin, bu dövlətin qırmızı xəttinə kimsə keçərsə, qabağında bizi görəcək. Amma necə görəcək? Baxın, o maraqlı sualdır. Bugünkü günü siyasət, bugünkü günü dövləti qorumaq, hansı maraqla qorunursa, o maraqlarını da qoruyacaq. İnsanlar necə başa düşürsə, elə o cür də qoruyacaq. Aydın. Bax, bu məsələ çox, belə deyək də, yetərincə səsküy doğurdu. Bir müddət səngidi, amma sonra Əli Kərimlinin cangüdəninin yoxa çıxması nəticəsində mövzu yenidən alovlandı və mətbuat sizə müraciət elədi. Mən dünən səs yazılarını xeyli dinlədim əlbini. O, həmin səs yazılarında ki, sizin jurnalistlərlə dialoqunuz olmuşdu, orada siz istisna etmirsiniz ki, o sizin adamlar tərəfindən qaçırılıb. Və onu da jurnalistlər dəfələrlə onu təsdiqlətmək üçün deyirlər ki, biz deyə bilərik ki, o sizin tərəfinizdə, sizin təşəbbüsünüzdən olub. Siz deyirsiniz ki, həyatda işləyə bilmək olmazmı? Yəni, həqiqətən bu işdə Fuad bəy, sizin əliniz var. Deməli, bu məsələni mən sizə başdan danışmaq istəyirəm. Mən Əli Kərimliyə telefon açdım və ona zəng etdikdə, mən ona dedim ki, Əli bəy. Və mən ona bəy onun şəxsiyyətinə və yaxud da siyasi baxışına görə deyil. Bəy bizim anlamda hörmət mənasında. Mən öz tərbiyəmi göstərək yalan söylədim. Dedim ki, siz bizi siyasi məsələlərə qatmayın. Əli Kərimli mənə dönərək dedi ki, siz artıq siyasətdəsiniz. Yaxşı, sən özün etiraf edirsən ki, biz siyasətdə isə, onda silahlı dəstə nə deməkdir? Sən iki tərəfi də bilmirsən, ondan danışasan, yoxsa bundan danışasan. Dedim ki, yetər artıq. Yəni, artıq bu trollar Azərbaycan kişisinin ən zəif nöqtəsi ailəsidir. Və o ailəyə təzik görərsə Azərbaycan kişisi həmən geri çəkilər. Dedi ki, mənim tərəfdarlarım düzdür, heç bir səhvi yoxdur, falandır, filandır, mən onlara səhv görmürəm. Səhv sənsən, sən filan, nəsə söhbətlər getdi. Dedim, mən yaxşı, gördüm, bu adam düzələsi deyil. Və mən Əli Kərimliyə demək istərdim ki, iki siyasi gedişat etdim. Və o iki siyasi gedişatdan birini cavab verə bilmədi. Və o həmən, belə deyək də, siyasi nakaut. Siyasi nakauta düşdü Əli Kərimliyə. Nə etdiniz? İndi mən sizə deyim. Birinci informasiyada onun tərəfdarı, Nizat adında bir insan, onun dezinformasiyasını əhaliyə, sosial şəbəkələrdə yaydı. O dezinformasiya düzgün çıxmadı. Söhbət nədən gedir, konkretləşdirir? Deməli, söhbət ondan gedir ki, həmin günü onun evində basqın olunub. Güya orada evində basqın olunub, təzik göstərir və silah çıxarılıb. Bu, onun dezinformasiyası yanlış çıxdı və o məğlub oldu. Və insanlar gördü ki, bizim ətrafımızda nə silah var, nə silahlı dəstə var. Və bizim ətrafımızda hamısı oxumuş gənclərdir. Dövlətinə sadiq insanlardır, vətənini sevən insanlardır, vətənpərvər insanlardır. Bizdə yəni silah, hətta bizdə gənclərimiz var ki, hələ hərbi xidmətə gedməyiblər. Yəni onlar 2-3 aydan sonra gedəsirlər hərbi xidmətə. İki siyasi gedişatın qabağında Əli Kərimli aciz qaldı. İkincisi hansıydı? İkincisi isə, gətirirəm həmin o səs yazılarına, Ankara'da olduğum vaxtı mənə zəhk gəldi ki, falan, baxdım səhər yuxudan qalxanda gördüm 200-dən çox artıq zəhk gəlir mənə. Mesajla birlikdə, SMS-lə birlikdə 200-dən artıq zəhk gəlmişdi. Və baxdım, gördüm Əli Kərimli artıq mən
belə deyək, səhər yuxudan qalxmamış, artıq Əli Kəmli bəyanat verib ki, Milli Fəhlələr Hərəkatı bunu qaçırdıb Ruslan Əmirlinə. Hı hı, onun can güdənini. Bəli. Artıq mən də baxdım, yəni bu qədər şər, bu qədər böhtan, bu qədər, yəni bunun sonu nəyə gedir? Bu nə deməkdir? Bilirsiniz necədir? Yəni bu vətənin dəlləri də var. Bu vətənin sevdalıları da var. Vətən üçün, dövlət üçün hər şeydən keçə bilən insanlarımız da var. Artıq mən də götürdüm telefonu, həmin jurnalistlərlə əlaqə saxladım. Dedim, qardaş, nə istəyirsiniz? Dedi, Ruslan əmin, siz qaçdınız. Dedim, bəli, mən qaçdımışam, yaxşı eləmişəm, əcəb eləmişəm, yazın. Amma bilirlər ki, mənlik deyil, Əli Kərimin özü də bilir onu. Yəni, dövlətimiz də bilir ki, yəni mən elə bir insan olmamışam və heç bir zamanda ola bilmərəm. İstəsəm belə ola bilmərəm. Yəni, mümkünatı yoxdur. Yəni, bizim savadlı, dünya görüşlü gənclərimizi ləkələmək bunların marağındadır. Baxın, Əli Kərimlinin verdiyi, belə deyək, şəriyyatlı kampaniyasının layiqi cavabını almasaydı biz Milli Fəhlələr Hərəkat tərəfindən, Əli Kərimli bugünkü günü debata gedib oturmazdı İlqar Məmmədovla. Bu, özündən artığının cavabını aldı. Ona görə məcburən öz siyasi savadını göstərmək üçün, əgər varsa, İlqar Məmmədovla debata getdi. Və indi də mən çox böyük səbrsizliklə o debata gözləyirəm. Amma onun baş tutduğu yəni, cavab əlli deyil, çünki şəxslər var ortada, baxın, Fuad bəy deyim. Əgər bir şayə gəzirsə, deməli bu adam ağıllanmaq istəyir. Yəni deməli Əli Kərimin qabağına bir vətən dəlisi çıxmalıymış. Yəni bu Ruslan məsələsi nəticəsi necə oldu bilməyən əhalı? Ruslan məsələsinin nəticəsi də mənə informasiyanı buraxdım, ötürdüm informasiyanı və hamısı AXCP-dən tutmuş, gənclərindən tutmuş, nə bilim, onun üst üyələrindən tutmuş, hamısı dedi ki, həfsə, 100% Fuad Milli Fədərlər Hərəkatı bunu götürüb. Amma sonradan mən bir nəfər AXCP gənclərinin birindən soruşdum ki, Ruslan haradadır, dedi 29-cu bölmədə, sadəcə olaraq heç kimə demirik. 29-cu bölmədə heç kimə demirik, dedim yaxşı. Ruslan əmrinin rəsmi qaydada 29-cu bölmədə olduğunu mən bildim. Və orada mən qeyd etdim ki, Əli Kərimli. Bu da mənim ikinci gedişatım. Siyasi gedişatda sən düşdün, belə deyək, dolaşığa. Yəni, düşür bir dəyirmi, belə deyək də, mandraja demək istəyirəm əslində. Yəni, orada fırlana-fırlana qaldı. Yəni, bu da mənim ikinci gedişatım. Və bu da siyasi nakaut, hələ Əli Kərimli ayılacağımı hələ mən bilmirəm. Həmin o Ruslan bəydə, Ruslan əmirli də səhv etmirəmsə bir ay müddətinə, yoxsa neçə gün? 30 sutqalıq bəli. Yəni, orada bizim heç bir əlimiz yox, heç bir təsəvvürüm, mən Ankara'da. Təsadüfdüm o zaman. Təsadüf, sadəcə təsadüf. İnanın ki, təsadüf. Sizin o Ruslan bəyin hər hansı bir sürtüşməniz, hər hansı bir belə deyək də polemikanız falan olmuşdur mu? Bəli, telefonda biz danışmışıq, mən ona qeyd eləmişəm ki, bəs bu cür hərəkətlərdən əl çəkin, bu cür insanları ləkələməyin falan filan. Yəni, bu insanlar durmadan, bunların yeganə silahı var. 21-ci əsrdə də bunların olan silahı söhüş ritorikası və şəriyyatlı kampaniyasıdır. Yəni, bu adamlar medianın kapitanından tutsun, ölkə başçısından tutsun, digərinə, hamısına kimi şəriyyatlı kampaniya. Baxın, bir söz demək istəyirəm. Bir siyasətdə olacaqsansa da, birinci növbədə insan öz şəxsi keyfiyyətini və öz kişiliyinlə gəlməlidir. Əgər o kişiliyinlə o siyasətə atıla bilməyəcəksənsə, o zaman sən o siyasəti yürüdə bilmərsən. Bir insan ki və yaxud da insanlar ki, hansısa bir insanın xəstəliyinə görə və yaxud da ortada olmamağına görə sevinirsə və bunu ölkə gündəmi edirsə, budur mu bizim mental dəyərimiz? Budur mu bizim kişilik atributumuz? Azərbaycanda kişi-kişi ilə dalaşar, lakin onun xəstəliyini heç zaman istəməz. Həmişə deyək ki, canı sağ olsun, amma məndən uzaq olsun. Baxın, bunların öz şəxsi keyfiyyətləri belə öz yürütdüyü siyasət kimidir. Fuad bəy, siz səhv etmirəmsə Əli Kərimliyə mesaj da göndərmişsiniz. Doğru mu son hadisədən sonra? Cavab gəlibmi və nə göndərmişsiniz ona? Deməli, biz danışandan sonra bu mənim qeyd elədi ki, siz mənim uşağım yaşındasınız falan filan. Bu gözlədi ki, mənim 32 yaşım var. Bu mənə deyəndə ki, siz mənim uşağım yaşındasınız. Bu elə zənn etdi ki, mən bunun evladına qarşı hər hansı bir kampaniya və yaxud da hansısa bir ağır söz işlədərim, lakin o mənim tərbiyyəm çərçivəsində deyil.
Biz kimdənsə vuruşarıqsa, mübarizə apararıqsa, mərdi meydana mübarizə apararıq. Heç kimin nə ailəsinə, nə də onun ailəsində şah bildiyi evlatlarına toxunmarıq. Dedi, siz həm mənim oğlum yaşındasınız və mən dedim ki, Əli bəy, çox sağ olun, minnətdaram. Sizin oğlunuz da bizim Azərbaycanın bir millətinin bir vətəndaşı falan filan. Bu zaman adı boy elədi. Və telefonu söndürdü. Və mən ona mesajda qeyd etdim ki, mən sizdən bundan artıq bir şey gözləmirdim zaten. Yəni siz demokrat olub da nə edəmisiniz? 26 ildir eyni partiyada oturmuşsunuz başqan vəzifəsində. Yəni bunların təfəkkürünü dəyişmək birisi necədir? Artıq bu Əli Kərimli sindromu deyilən bir xəstəlik var. Yəni bu dəqiqə küçədə kimsə polisdən qanuni haqqını tələb eləsin, insanlarda fikir formaşa Əli Kərimli adamdan. Yəni insan haqlıdır amma. Yəni bu insanlar o haqlı vəziyyəti o qədər haqsız duruma düşürüblər ki, insan çöldə belə adicə dövlət yol polisi cərimə yazanda insan dillənə bilmir. Yəni ya deyəcəklər ki, ya bu da Əli Kərimin adamı, insan o adı üstünə götürmək istəmir, abırdan həyadan utanır insan. Mən Fuad bəy, bax indi xeyli də şərhlər, suallar gəlməyə davam etdir. Xahiş edirəm Sevinç xanım, orada söyüşü də mənə deyin. Yox, mən efirdən səsləndirməyəcəm, təbii silinəcək bunların hər biri. Yox, çünki orada söyüşdürənlər məni öz ailəsinin güzgüsü bilsinlər. Və öz ailəsinin güzgüsündə dedikləri öz ailəsinin güzgüsündə özünə qayıdır. Və bizim ritorikamızda, bizim ideologiyada söyüş anlamı yoxdur. Tənqid anlamı var. Fuad bəy, bu bir mənalıdır ki, indi bu məsələ, bu polemika başlayandan bəri sizi bir qayda olaraq, bir mənalı şəkildə hakimiyyət tərəfindən qeyri-rəsmi silahlı qruplaşmanın rəhbəri kimi təqdim edirlər. Yəni, o adı, bunun təqdimatı daha dəqiq desək, sizinlə bağlı təqdimat bu formada gedir sosial şəbəkədə. Yəni, bu imic sizi narahat edir birincisi. Çünki bütün hallarda, məsələn, indi bizim redaksiyada gələndə dostlarınızla bəraber gəlmişsiniz, bərabər çox böyük, yəqin ki, topluluqla gəzirsiniz, gəzəndə də dəstə olaraq gəzirsiniz. Bir qədər görüntü olaraq ürküdücü görüntü ola bilərmi fikrinizcə? Yəni, ürküdücü görüntü kimlərsə narahat olur və yaxud da düşünürlər ki, sivil mübarizənin belə deyək də, görüntüsü, tablosu bu olmalı deyil. Tutaq ki, təkcə 10 nəfər birgə gələndə söhbətə danışığa avtomatik olaraq, üzr istəyirəm, silahlı qrup və yaxud nəm ifadəyə görə məni yanlış anlamayın, amma mafiya və s. kimi görüntülər yaranır, təsirat yaranır. Bu təsirat sizi narahat etmirmi? Xeyr, əksinə bu təəssürat mənə qürur verir ki, mənim ətrafımda nə qədər Ali Baş Komandanını sevən insan, dövlətinə bağlı insan və Azərbaycanın vətənpərvərləri mənim ətrafımdadır. Bu məni sevindirir və bizim dövlətin çox humanist tərəfləri var, çox humanist insanları var. Nə olar ki, biz də biraz sərt üz olaq. Pistir mi bunun? Nəyi pistir? Bunun nəticələrindən qorxa bilər insanlar ki, məsələn, bir var tutaq ki, söz-sözü gətirər, insanlar mübahisə edərlər, bir-birini anlamazlar və yaxud da ki, qəbul etməzlər bir-birinin sözünü və hərə öz yoluna çıxar gedər. Amma mən anladığım qədər sizdə, belə deyək də, öz xoşunuza gəlməyən və yaxud da bəyənmədiyiniz ritorikadan istifadə edənləri cəzalandırmaq metodu da var. Ya sözlə olsun, ya da hansısa formu var mı, yoxsa? Bilirsiniz. Bax, söyüş ritorikasından bizə qarşı yönələn təzyiqləri bizim ətrafımızda savadlı gənc, dini insanlarımız da var. Yəni, hərbidən, hərbi məktəbi oxuyan insanlarımız da biz onlarla təbii ki, məsləhətləşirik, danışırıq və onlar artıq o işlərlə məşğulurlar və insanları sağlam sivil formaya dəvət edirlər, sağlam sivil polemikaya dəvət edirlər ki, yəni bu məsələ söyüş ritorikasının həll olması deyil. Hətta biz kimləsə belə, AXCP-nin gəncləri belə bugünkü günü bizlə hansısa bir küçədə baş-başa gəlsək belə, biz onlarla savaşmarıq. Biz onları öpüb gözümüzü üstə qoyarıq. Sadəcə o insanlara bizim ürəyimiz ağrıyır. Biz o insanlara xəstə təfəkkür kimi baxırıq. Nəyə görə məsəl üçün? Onlar da bir siyasi qrupun yanındadırlar. Niyə görə xəstə düşünürsünüz? Onlar Əli Kərimli sindromunu beyninə yeridiblər. Əli Kərimli sindromu artıq bir virusdur. Bu artıq bir virusdur. Yəni, birisi bunun müalicəsi yalnız oradan uzaqlaşmaqdır. Baxın, mənim ətrafımda 100-dən çox insan var. Bura gəldiyim 15 nəfər insandırsa, onun 15-i də Əli Kərimin adamlarıdır. Keçmiş. Bəli. Hətta şəxsi axranası belə, Əli Kərimin şəxsi axranası da belə, Akif Səfərov bugünkü günün mənim mavinin vəzifəsindədir. Niyə mən sizi seçiblər, bəy? Baxın, bunların, yenə mən sizə izahını verim. AXC o zamanlar yadınıza gələrdi, xalq cəbhəsi. Və bu
insanların ideologiyasında, dövlətçilik yolunda düz gedən bir partiya, hərəkat idi, bir AKCP idi. Lakin sonradan nə oldu? Elçi bəy rəhmətə getdi, Əli Kərimlə gəldi sədir, ondan sonra başladı. Bu adamın, yəni bir səhifəsində bir göz gəzdirsəniz, bu adamda razılıq deyilən bir şey yoxdur. Bu adam yalnız və yalnız ancaq ölkənin, belə deyək, pis nəyinisə bir axtarır, tapır ki, yəni, belə deyək, küçədə bir toyuğu yumurtamır, həmən deyir ki, filan nazir bunun günahkarıdır. Ya buna kənd təsərrüfat naziri neynəsin? Sənin toyuğun yumurtamır. Müxalifət belə olmalı deyil mi, Fırat Bey? Yəni, müxalifət hər zaman hakimiyyətə müxalif olur, tənqid etməyə meyillidir. Bəli, bəli. Bu normal bir şey deyil mi sizcə? Sevinç xanım, tənqid etməlidir. Müxalifətin düzgün tənqid seçə bilməməsi bugünkü günü xaricdə oturan antimilli qüvvələri yaratdı. Əgər düzgün tənqid ritorikasını müxalifət seçə bilsəydi, düzgün razılaşma, stol arxasında debatlara normal gedə bilsəydi, bugünkü günü avara küçə uşaqlar, zibillikdən, belə deyək, şişə yığıb satan uşaqlar xaricdə əmələ gəlməzdilər. Yəni, burada sağlam mübarizə getsəydi, yəni, nə iqtidar təhqir olunardı, nə müxalifət təhqir olunardı. Zamanında həmin söhüş terörçularına dəstək verdi Əli Kərimli dolayısıyla. Axırda öz başında çatdadı. Ondan sonra dedi ki, bizim onlardan heç bir dəstəyimiz ola bilməz. Silahlı fotolardan sonra, səhv etmirəmsə, sizi tərəfdən də bir atak oldu, bir hücum oldu. Siz də Əli Kərimli tərəfdarlarının pulla olan şəkillərini, səhv etmirəm, siz də ona bənzər fotolar paylaşdınız. Yəni, o fotolar sizcə ona adekvat cavab idi mi? Yəni, o nəyə göstərirdi Fuad Bey? Üzr istəyirəm. Deməli, o fotoları bizim gənclərimiz hamısını təşkil etmişdilər və onlara bir cavab olaraq sənin öz əmin oğlu silahlı, yəni bugünkü günü mənim atom bombası ilə də şəklim var. Sabah mənə Trump gəlib iddiam edə bilər ki, sənin atomdan şəklim var, sən terroristsən, yəni edə bilməz. Yəni, bu demək deyil ki, mənim hər hansı bir nəyəsə şəklim varsa, indi sizə bir söz edeyim ki, kiminsə hansısa bir siyasətçi ilə şəkili varsa, bu demək ki, həmin siyasətçinin ən yaxın adamı, sadiq adamıdır. Yox. Yəni, şəkil çox şey. Bəli, göstərici deyil. Amerikanın məhkəməsinə hətta çıxırsan insan ölümü olanda belə, deyirsən ki, etiraf edirsən ki, mən öldürmüşəm, hakim sənə inanmır. Deyir ki, sübut olmalıdır, bəli. Yəni, məsələ nədir? Biz onlara adekvat cavabını verdik. Yəni, onlar bizim üstümüzə hücuma gəldikləri bizi nəticə olaraq məğlub etmədi. Amma bizim iki siyasi gedişatımızda Əli Kərimli və Əli Kərimlin partiyasına məğlub hesab olundu. Çünki o insanlar dolandı, o insanlar doladıldı. Yəni, onun da belə məsuliyyətinə vardılar o insanlar. Və artıq bildirilər ki, ya biz hansı liderin arxasınıza gedirik? 30 ildir, belə desək, 1000 ildir Əli Kərimli, belə desək, siyasətdədir. Amma biz siyasətə bir ildir qatılmışıqsa, bir ildir vətənpərvəlik mövzusunda, lakin bir ayda Əli Kərimli bizi siyasətə qatırsa, bir ayda hərəkət rəhbəri onu iki dəfə siyasi nakata saldı. Bu nəyin göstəricisidir? Yəni, sizin liderinizin istifa vaxtıdır, zamanıdır. Bunu siz orada saxlamağınız və sizin Əli Kərimliyə güya sevgi göstərməyiniz Əli Kərimliyə xilas etmir. Əksinə onu quyunun dibinə salır. Sizin məqsədiniz, hədəfiniz həm də odurmu ki, Əli Kərimli AKCP rəhbərliyindən geçsin. Yəni ki, belə deyək də, o artıq köhnəlib, yəni mən anladığım məntiq odur ki, köhnəlib, artıq idarə edə bilmir və gənclər gəlməlidir Azərbaycan Xalq Cəbhəsində. Bu durumun məqsəd əslində? Bilirsiniz necədir? Baxın, bunlar iddia edirlər ki, hakimiyyətdə yaşlı nəslinin nümayəndələri çoxdur. Gəlin indi baxaq AKCP-yə. Ya sən bir adam 26 ildir özün oturmuşsan öz kreslonda, öz sədirliyində, sən düşmək istəmirsən. Ya sən özünü bir düzət ki, hətta bir söz deyim sizə, baxın, müsavat başqanı neynədir? Arif Hacılı bəli gəldi, başqan seçildi, falan filan. Yəni, bu adam təsəvvür necə egoist, necə xain, necə özünü sevən və başqasını sevməyən bir insandır ki, yəni, bu adamın bir dəfə həbs olmub. AKCP-də tutulmayan adam qalmayıb. Hamı tutulub, bir dənə Əli Kərimlidən başqa. 2003-cü ildə, səhv etmirəmsə, ya 2005-ci ildə, Əli Kərimli 24 saat saxlanılmışdı, o da bıraxıldı. Bu yaxınlarda da saxlanılmışdı. 1 saat saxlanılmışdı. Yəni, bu adamın həbsi yoxdur.
Ya Real'ın sədri gelir 5 il yatır və ətrafında da heç kimi qoymur ki, bu qanunsuz əməllərlə geçsin, belə deyək, həbs olunsun. Yəni həbsə də imkan yaratmır bir insan. Yəni əgər sivil müxalifətin ideologiyası nə olmalıdır? Hakimiyyətə gəlmək düzmü? Yəni hakimiyyət ambisiyası varsa, sən bu seçkilərlə qalib gəlməsən, düzmü? Sən nədən seçkiləri boykot edirsən? Deməli, burada sənin başqa marağın var. Yəni, hansıdır maraq o zaman? Gəlin, ay, sağ olun, mən sizə bu marağı deyim. Bunun marağı nədir? Bunun rayonlar üzrə olan təşkilatları, icra hakimiyyətləri həmin rayon təşkilatlarından qorxur. Vallahi qorxur. Səlyanda var, Qazaqda var. Yəni, mən gördüyüm, bildiyim. Rayon təşkilatlarından icra başçısı qorxur. Nədən qorxur, mən sizə deyim. Bu adamlar rəsmən vayşüvəndilər, qaraqurcudurlar. İcra başçısına nəsə bir söz deyərsə, onu eləməzsə, həmən sosial şəbəkədə icra başçısının ailəsi qalmayacaq, icra başçısının nəsili kökü qalmayacaq. Yəni, mən yenə deyirəm, Azərbaycan kişisinin bir qorxduğu yer onun ailəsidir. Və heç kim bunlarla açıq mübarizəyə gedə bilmir. Çəkinirlər. Yəni, bu cür. Mən, bax, indi bizim danışdığımız odur ki, siz 33 yaşındasınız və uzun müddətdir də, belə deyək, siyasətin içindəsiniz, məşğulsuz, kənardan protestləri izləyirsiniz. Soruşmaq istəyən ola bilər ki, soruşacaqlar və soruşurlar da ki, niyə məhz indi, niyə məhz bir il bundan əvvəl bu təşkilat yaradıldı və ilk hədəfi də, belə demək mümkün olsa, Əli Kərimli oldu. Axı, bu ölkədə ən azı Əli Kərimli qədər müxalif mövqeydə olan, sərt fikirlər səsləndirən və yaxud elə xaricdən söyüş söyən insanlar var. Niyə Fuad Muradov onlara qarşı yox, məhz Əli Kərimliyə qarşı mübarizə aparır? Çünki hər zaman hətta burada müxalifətçilər belə zaman-zaman deyirlər ki, hakimiyyətin məhz Əli Kərimlinin üzərinə hücuma keçməsi də bir mənalı qarşılanmamalıdır. Çünki Əli Kərimli özünü müxalifət naziri hesab edir və biz də o cür deməklə, hakimiyyət onun üzərinə hücum etməklə onun yalancı müxalifət nazirliyini əslində möhkəmləndirir. Yəni, sizin də bu hədəf olaraq seçdiyiniz, Əli Kərimlini hədəf olaraq seçməniz bu argumentləri yenidən gündəmə gətirir, Fuad bəy. Əslində, biz Əli Kərimlini gündəmə gətirmirik. Əslində, biz Əli Kərimlinin istifasını istəyirik. Yəni, biz onu gündəmə gətirsək, onunla siyasi gedişatlarda istənilən bir oyunumuzu oynayarıq. İki gelişatda onun məğlub olunmasını mən ona qanlırmaq istədim, başa salmaq istədim və bunu gənclər də gördü. Bir gün baxdım sosial şəbəkədə səhər mənim ürəyim açılır. Çox xoş gəlir. AKCP-çilər söhüş ritorikasını yığışdırıblar. Hətta. Bəli. Nə gözəl. Hansı ki təkrar-təkrar mənə söhüş söyənlər artıq deyir ki, boş verin, burada nəsə bir oyun var. Yəni, insanlar düşünməyə məcbur qalıblar. Yəni, deyirsiniz, bu sizin hər iki addımınız Əli Kərimlinin fiyaskosu ilə nəticə verir? Bəli, tamamilə də. Yəni, Əli Kərimlinin fiyaskosu deyilmi ki, artıq o İlqar Məmmədovdan debata getmək istəyir? Yəni, öz, belə deyək də, müxalif camidə öz, belə deyək, çəkişini qaldırmaq üçün İlqar Məmmədovdan debata gedir. Yəni, bu özünə sıxışdıra bilmədi ki, bir aydır siyasədə atılmış bir gənc bir insan iki dəfə məni siyasi nakavta saldı. Yəni, bu onu qəbul edə bilməz. Və bizim də hərəkat bir bundan öncə yaranmışdı ki, Azərbaycanın antimilli qüvvələrinə, söhüş ritorikasından istifadə edən insanlara qarşı. Hansı ki, Azərbaycanın məmurları da olsun və ya müxalif düşüncəli insanları da olsun, hamısına bu adamlar söhürdü. Bu da Əli Kərimlinin fəaliyyətsiz olmağıdır. Və bəzi müxalifətin fəaliyyətsiz olmağı idi. Onun nəticəsi oldu ki, bugünkü günü oradan antimilli qüvvələr baş qaldırdı. Küçə uşaqları, avara uşaqları, zibillikdən yeşi yığan uşaqlar bugünkü günü Avropadan bir əlinə telefon alıb, hər kəsi söhür. Və bizim insanlar da ona baxır. Çünki bu tələbatı, bu boşluğu müxalifət doldura bilmədi. Müxalifət yalnız miting, qardaş, mitingi nə edirsən? Gəl bir seçkilərdə bir uduz, deyirək ki, mənim filan vaxtı seçkidə haqqımı yedilər. Sən hakimiyyətə gəlmək ambisiyan yoxdur. Sənin ambisiyan özünü ölkədə 40 minli nəfərin var, 40 min sənin üzvün var. 40 min üzvünün 10 mini məhsul sıqına dola bilmir. 10 minlə dolanır, onun 2 minli əməliyyatçılarla jurnalistlər doldurur. Yəni, sənin 40 min üzvünün tam heyəti ilə
çıxmır bura. Sən necə burada sən hansısa bir hakimiyyət ambisiyasından danışa bilərsən? Amma mən sualıma cavab tapa bilmədim. Niyə məhz Əli Kərimli? Çünki Əli Kərimli məhz deyil. Yəni biz o mübarizəmizi vuruşa-vuruşa gəlirdik. Bəli. Sadəcə olaraq Əli Kərimli bilirsiniz necədir? Özünü bizə atmaq üçün və biz onun üçün real PR olmağımız üçün Əli Kərimli birinci bizə ilişdi. Və öz adamlarını bizə ilişdirtdirdi. Və onlar bizim yanımıza gələrək bizə söhüş ritorikasını istəyir. Biz zaten öz işimizi mühacirlərlə aparırdıq. Danışıqlara da gedirdi, onunla görüşdə gedirdi falanla, hər şeydə hazır idi. Yəni Əli Kərimli bu gördü ki, bir gənc bir insan, 32 yaşında bir lider, hərəkət lideri gəlib düşüb siyasətə, mən bundan istifadə eləməliyəm. Çünki bunun o məndən istifadə etmək istədi, mən ondan deyil. Və Əli Kərimli də burada belə deyək, hər hansı bir məqsəd yoxdur ki, Əli Kərimli gündəmə gəlsin və yaxud da hansısa bir seçkimi, nə bilim, nə öncəsi qabağı falan, yəni bunlar yoxdur. Yəni biz bunları haqqında heç düşünməmişik də. Sadəcə olaraq Əli Kərimli bugünkü günü düzdür, sağ ol, sabah səhifin var, cavab ver. Dünənkinə görə çox sağ ol, bugünkü günə səhifinə görə cavab ver. Xeyri tamaşaçı suallar var Fuad bəy, amma mən bir məqamı sizdən soruşmaq istəyirəm. Biz hər zaman sivil mübarizənin tərəfdarıyıq və deyirik ki, jestlərlə, belə deyək də, üz istəyirəm, sözlərlə və argumentlərlə susturmalıyıq, hətta fikirlərimizdə bizə qarşı olan şəxsləri, insanları belə. Bu halda isə sizin apardığınız mübarizədə bir mərhələdən sonra, belə deyək də, sözlü mübahisə keçir digər müstəviyə. Fuad Muradov və onun Milli Fədailər Qrupu hara qədər gedə bilir, hara qədər gedir və belə deyək də, mübarizədə qarşı tərəfi öz fikrini anlatmaqda, eləcə də qarşı tərəfi susturmaqda hara qədər gedə bilir? O baxır qarşı tərəfin savadına. Biz fədailər qarşı tərəfin savadından üstün olmayana qədər heç vaxt təslim olmarıq. Əgər bunlar debat mənasında deyirlərsə, bizim gedəcəyimiz yolu isə 35 milyonluq Azərbaycan xalqıdır. Bizim gedə biləcəyimiz yol Qərb Azərbaycandır. Bizim gedə biləcəyimiz yol Borçalıdır. Bizim gedə biləcəyimiz yol Dərbənddir. Qarabağa döyüşməyə gedərsiniz mi? Qarabağa döyüşmək, mən Qarabağa əli yalın belə gedərəm. Bugünkü günü də mən əli yalın Qarabağa gedərəm. Dəstənizdəki üzvlərlə bərabər, hə? Dəstəmdəki üzvlərlə bərabər əli yalın gedib orada özümü məhv etdirərəm və qoy o müxalifət beynəlxalq arenada qışqırsın ki, bizim mülkü vətəndaşlar öz doğma torpaqlarına getdiyi yerdə erməni teröristləri onları məhv etdi. Bunu edəcəklərsə mən gedim günü bugün. Yəni Qarabağ müharibəsi zaten ideoloji müharibə bugünkü gündə. O mühacirlərin hamısını topa yıxsan, Əli Kərimlinin bu qədər hakimiyyətə olan təpkisi Qarabağa olsa, valla Paşinyan Əli Kərimlinlə deyərdi ki, qardaş, gələ torpağı istəmirəm. Yəni, bu adam o qədər peşəkardı, şəri yaxdı kampaniyasında. Paşinyan bundan bacarmaz. Mən bir məqamı sizlə dəqiqləşdirmək istəyirəm, çünki tamaşaçı sualları var və onlar bəzi məsələlərlə bağlı maraqlanırlar, bilmək istəyirlər ki, bu, belə deyək, niyə bəzi məsələlərdə fikir ayrılıqları var. Məsələn, dəstəniz var sizin hal-hazırda. Bilirsiniz ki, biz də artıq az öncə sizdən soruşduq Milli Fədailər Qrupunun üzvlərinin sayından bağlı. Dəstəniz var. Bəlkə, məsələn, partizan gerilla hərəkəti qurasınız. Bu, daha yaxşı olmazmı, məsələn? Azərbaycanın ən böyük problemi Qarabağda hal-hazırda. Sizin atanız da bizim hamımızın tanıdığımız qazaqlı Alik də könüllü döyüşçü olub. Gözlənilən bəlkə də o idi ki, ot kökü üstə bitər və siz də onun yolu ilə gedəsiniz. Qazaqlı Alik oğlunun siyasətdəki, bax, məsələn, gedişi, indiki hal-hazırdakı addımlarına, bu hadisələrə nə deyir birinci? Həm onu atanızın mövqeyini bilmək istəyirəm. İkinci də ki, bu dəstələr yaradıb ona doğru getmək mümkündür mü? Qarabağa doğru getmək mümkündür mü? Deməli, mən sizə bir söz deyim, Sevinç xanım. Ümumiyyətlə, mənim atam könüllü dəstəni öz maddi resurslarına görə qurmuşdu. Və mənim atam 88-ci ildə Sovet hökumətinə qarşı vuruşdu və qaçaq düşdü. Və mənim atam 90-cı ilə qədər mənim atam qaçaq yaşı. 90-cı ildən sonra həmin o könüllü dəstə yaradaraq Azərbaycanın milli ordusunu, belə deyək, ilk təməlini qoyan insanlardan biri oldu. Məsələ nəyə gətirmək istəyirdim? Yəni, bizim bugünkü günü 1000 nəfərli, 2000 nəfərli də olsaq,
biz Qarabağı azad etmə təşkilatı kimi bizim ona gücümüz çatmır. Çünki niyə? Azərbaycan bugünkü qüdrətli devlətdir. Azərbaycanın bugünkü günü Ali Başkomandanın əmrinə tabidir. Biz sadəcə olaraq, informasiya müharibəsində biz erməniləri yenə bilərik. Və bu da dövlətin siyasətinə bir güc qatmış olar. Əgər biz informasiya müharibəsində qalib gəlsək, qalib gəldiyimiz halda da dövlətimiz və hakimiyyətimiz bizə dəstək olmasa, həmin o bizim qalibliyimizi üstünə bir qalibliyi əlavə etməsə, o zaman mən də müxalifət olaram. Yəni bu müxalifət, gəlin bir Qarabağ informasiya müharibəsində bir qələbə çalaq, xaricdə, diasporalarda, lobbilərdə bir qələbə çalaq, sonra biz hakimiyyətin üzərinə hər şeyi ataq. Yəni bizim bugünkü günü aprel zəfərimiz, yəni Ermənistanın hakimiyyətini dəyişdirilməsi ilə nəticələndi. Hansı ki, o nəticə ilə ki, onlar qeyd etdi ki, bizim Ohanyan postumuz var, alınmaz bir qaladır. Aprel döyüşündə orada darmadağın edildi. Və Cənab Ali Başkomandan da bu zəfərdən sonra məcbur etdi ki, orada hakimiyyət dəyişdirilsin. Çünki bu siyasi bir gedişat idi. Yəni o demək deyil ki, Ali Başkomandan bu prezidenti çıxardıb o birisini yerinə otuzdu. Xeyr. Sadəcə onun zəfəri Ermənistan hökumətini məcbur etdi ki, istefaya gedib digər ora gəlsin. Mən Qazaxalik məsələsinə qayıtmaq istəyirəm. Çünki mən bilmək istəyirəm ki, atanın sizin siyasətdəki bu gedişinizə, hadisələrə nə deyir? Çünki hamımız bilirik ki, indi sizin mübarizə apardığınız, belə deyək, mümkünsə çəkişdiyiniz adamlar vaxtilə onunla eyni təşkilatda mübarizə yolunda olub. Heç məsələsə bir xəbərdarlıq eləyirmi? Çox gözəl, onu qeyd etmək istərdim. AXC-nin zamanı, AXC-nin zamanında, Azərbaycan Xalq Cəbhəsinin zamanında hər kəs AXC-ci olanda bütün milli qeyrətdə olan insanlar, mərd insanlar, igid insanlar həmin AXC-nin tərkibində idi. Və orada qeyrətli insanlar bugünkü günü də var. Sadəcə olaraq Əli Kərimdən sonra orada heç kəs qalmadı. 5 nəfər, 3 nəfər, 10 nəfərdən başqa. Təmiz AXC-çilər, təmiz xalq cəbhəçilər bugünkü günü mənə dəstəkdi. Bugünkü günü mənə dəstəkdi, qardaş, düz yoldasan, haq yolundasan, dövlətçilik yolundasan, milli yoldasan, milliyyətçilik yolundasan. Siyasilərdən sizə kim dəstək verir? Siyasilərdən bilirsiniz necədir? Və yaxud hökumətdən deyək ki, sözlü dəstəkdən söhbət gedir, nə ki, eşq olsun, hava olun deyək. Başa düşdüm. Bilirsiniz, Sevinç xanım, hətta o dəstək olsa belə biz onu deyə bilmərik. Niyə mən sizə izahını verim? Biz fədaiyik. Biz candan keçə biləcək insanlarıq. Biz bu dövlət, millət, xalq üçün canımızı verməyə hazır olan bir insanıq. Bizim kimsə bizə dəstək verməklə. Yəni, bizə gərək deyil. Biz zatən torpaq altını qəbul etmiş şəxslərik. Yəni, o dəstək bizə nə verəcək? İstər siyasi dəstək olsun, bizim dəstəyimiz yalnız və yalnız mənəvi dəstəkdir. Amma tamaşaçılarımız burada yaza-yaza veriliş gedə-gedə soruşurlar ki, amma qonağını cavab vermədi atasının reaksiyasından bağlı. Hə, atam deməli, mən sizə deyim. Mənim atam, mənim siyasi gedişatımda, siyasi mövqeyimdə, biz hələ siyasi mövqeyimizi deməmişik. Bizim ideologiyamızı demişik və atam bu haqda da çox müsbət fikirdədir və məni dəstəkləyir və mənim hər an, hər dəqiqə arxamda olduğunu mənə hiss etdirir. Hələ mənim atamın bir barmağı mənim kürəyimdədir. O hələ 5 barmağını qoymayıb. 150 kərimli gəlsə o 5 barmağın qabağında dayana bilməz qabağımızda. Hələ bir barmağı üstümüzdədir. Yəni xeyir duası ilə. Aydındır. Yəni biraz hədə tonuna bənzəmədi. Hədə tonu bizim ritorikamız hədə deyil. Bizim ritorikamız dövlətçiliyi
bilirsiniz, sevgimizden dolayı bu cürde danışıq. Siz de narahat değilsiniz mi ki, bir gün dövlət, hüquq-mühafizə orqanları və yaxud da ki, dövlət təmsil edən şəxslər sizdən xahiş, yaxud sizdən tələb edərlər ki, bu retorikanı dayandırasınız və belə bir mübarizə ilə, yəni bu üsulla dövləti, hükuməti müdafiə etməyəsiniz. Ki, yəni bizə bu cür müdafiə gərək deyil, ən azı dövlətə, ən azı hakimiyyətə. Narahat değilsiniz mi ki, elə bir reaksiya da ola bilər ki, sizə də xəbərdarlıq edərlər, sizə də çağırarlar və deyərlər ki, ehtiyac yoxdur belə bir şey. Bizim özümüzün topumuz, yəni hüquq-mühafizə orqanlarımız var, lazımı mübarizəni özümüz aparırıq, həm virtualda, həm də realda. Mümkündür mü? Üzr istəyirəm. Dövlət, hakimiyyət dövlətin icraçısı və icra edir dövlətin proqramını. Amma dövlət mənə qadağa eləyə bilməz ki, sən bu cür ritorikanı yığışdır. Amma hakimiyyətdən onlara qıcıq gələ bilən insanlar, şəxsi marağda olan insanlar onu mənə deyə bilər və onun da cavabını həmən alar. Yəni, gecikmədən alar. Yəni, mən dövlətin mənə qadağası ola bilməz, etməz də. Niyə? Çünki mən bu dövlətin sevdalısıyam. Çünki biz bu qanun daha üstündür hər şeydir. Qanun daha üstündür. Və biz də qanunu gedirik zaten. Bizim qanunsuz əməlimiz varsa, cinayət əməlimiz varsa, bizim boynumuz qıldan incədir. Cəzamızı da çəkərik. Yəni sizin və bu təmsil etdiyiniz dəstənin heç bir qanunsuz hərəkəti yoxdur. Bizim təsəvvür edin. Məsuliyyətlə deyirsiniz. Bəli, bunu tam məsuliyyətlə deyirəm. Və bizim gənclərimiz oxuyan, savadlı, vətənin, dövlətin, millətini sevən bir insanlardır. Bu insanların əlində ruçkadan, belə deyək, karandaşdan başqa heç bir şey olmayıb. Bizim mübarizə budur. Amma təhdid falan, bunlar şant, bunlar yoxdur da sizin ritorikada deyirsiniz. Qətiyyən ola bilməz. Sadəcə görüntü mü qorxudur deyirsiniz o zaman? İnsanlara sizin belə deyək, toplu şəkildə... Toplu şəkildə gedə bilməyimiz, biraz idman cüssəli olmamız, biraz, nə bilim, biraz vətənpərvərlik ruhunda bilirsiniz. Hərbi ruhda olduğumuz bəlkə də kimlərsə çəkindirə bilər. Bəlkə də hansısa subliminal mesajlarımız kimlərəsə çəkindirə bilər. Kim ki dövlətin yanında, kim ki sivil qaydada mübarizə apararsa, biz həmin insanın yanındayıq və biz də onu istəyərik. Çünki müxalifətdən sivil qaydada mübarizə aparması cəmiyyət yararlanmalıdır. Şəxslər deyil. Yəni, bugünkü günü müxalifətin xaos düşüncəsindən şəxslər yararlanır. Hansı ki, qeyd etdiyim, hansı ki, rayon təşkilatlarında, bugünkü günü onların yeri gələndə mənim qonşumun obyekti yoxdur, amma onların obyekti var. Yəni, bu ucuzluğa da getmək istəmirəm. Aydındır. Xeyli tamaşaçı rəyləri, sualları var. Mən çalışacağım ki, onları seçməyə çalışım. Çünki orada tənqid edənlər də var, müəyyən qədər... Belə deyək də, öz tənqidi fikirlərini və bu mübarizə metodunu bəyənmədiyini deyən tamaşaçılarımız da var. Bunun məntiqə uyğun olmadığını deyən İsfəndiyar Məmmədov adlı tamaşaçımız var. Və sözün bitdiyi yerdir deyən Oxşun Səfərov var. Və niyə görə bugünə qədər Ali Başkomandan əmr verməyib, biz səfərbərlik etmirik ki, meydanda öz gücümüzü göstərək deyə yazan İlgün Quliyev var. Mən cavab vermək istəyirsiniz. Verirəm. Deməli, Cənab Ali Başkomandan, biz belə deyək, siyasətin ocağının tam mərkəzindəyik. Azərbaycan yeganə ölkədir ki, öz torpaqları ilə, əzəli öz torpaqları ilə həmsərhəddir. Cənubi, qərbi, şimali, biz siyasəti o cürlə aparırıq ki, son nöqtədə Cənab Ali Başkomandan qərarı verib, bəlkə də bir həftədə azad etdik Qarabağı. Yəni, səbir. Aydındır. Rauf Hüseynov yazır ki, AXCP-dən 5 adam ola bilər siz tərəfdə, amma baxın ki, hakimiyyətdə yüksək vəzifədə olanların bir neçəsi bugün müxalifətdədir və sıravi minlərlə insan var ki, yapdan AXCP-yə keçib, deyir Rauf Hüseynov adlı tamaşaçımız. Cavab vermək istəyirsiniz. Onu artıq Yeni Azərbaycan Partiyası cavab versin. O, çünki bizim partiya deyil, nə də ki, biz ona qulluq eləmirik. Onu özləri versinlər cavabı. Aydındır. Əvəz Əliyev adlı tamaşaçımız deyir ki, nəzərə alın ki, yeni müsavat sizin qonağınız insanlarda xof yaradır. Bu isə silahlı dəstənin, terrorun Azərbaycanda yayılması deməkdir. Sabah Azərbaycan hakimiyyətini kimsə tənqid etsə, qarşısında bu qrupun olacağını düşünüb, bəlkə də bir qədər geriləyəcək və bu da artıq ictimai xof yaratmağa kifayət edir, deyir tamaşaçımız. Gözəl. Mən həmin xanım idi, yoxsa... Bəy. Bəy. Deməli, həmin bəyə mən çox təşəkkürümü bildirirəm. Obyektiv və düzgün fikir söylədi. Bugün Azərbaycanda evindən bir güllə çıxartsın, bir dənə güllə. Evindən bir güllə çıxartsın,
desin ki, bax bu məndə var, and olsun Allah'a, mən 0-1 maşını ona alıb verərəm. Sizin evinizdən? Yox, mənim evimdən yox. Ümumiyyətlə bu Azərbaycanın ərazisindən kimsə bir dənə güllə versin, desin ki, qardaş, bu güllə, mən həmin insana vallahi 0-1 maşını alıb verərəm. Bey, maddi imkanlarınız necədir? Belə super, əla. Yəni iş adamı. Yaxşı, bəli, iş adamı. Bizim ətrafımızda bizim ətrafımızda olan hər biri biznesmen insanlardır. Azərbaycanda məşhur. Bəli, Azərbaycanda, bəli. Aydındır, aha. Yəni bu adam evindən bir güllə çıxartsın və yaxud da ki, avtomatın darağını göstərsin mənə, mən o adama həmin bir sıfır maşını alıb verərəm. Ya siz bu dövləti nə bilirsiniz? Bu dövlətin hər bir şeydən xəbəri var. Yəni bizim güc strukturlarımız o qədərimiz zəif işləyir ki, hansı silah, hansı nə bilim avtomat, hansı və yaxud da soyuq silahdan söhbət gedə bilər. Yəni biz cinayətin nə olduğunu məyər anlamırıq mı? Yəni o qədər mi məsuliyyətsiz olduq ki, biz cinayəti anlamadıq? Amma bir tamaşaçımız var, Orxan Metyev adlı tamaşaçımız yazır ki, Sevinç xanım, nəzərə alın ki, kimisə təhdid etmək, kimisə qorxutmaq, telefonla kiməsə lazımdırsa filan yerə gəl, səni başa salarıq, səni cəzalandırarıq, sənin payını verərik deməyin özü də cinayətdir. Çünki bu insanı qorxutma deməkdir, mənəvi terror deməkdir, bunu da nəzərə alın, qonağımıza sual verəndə deyir tamaşaçımız. Yaxşı, çox gözəl. Orxan bəyə minnətdarım, Orxan bəyə olsa. Bəli, Orxan bəy. Baxın, o ritorikada 6 ay bundan öncə Azərbaycana inqilaba çağırış edən, Azərbaycanın milli kimliyini tapdaq altına salan insanlara bu cür təpki niyə vermədiniz? Məyər mən onlara bir praktik olmadım mı? Mənə bu cür təpki varsa, niyə bu təpkilər onlara olmadı? Yəni mən milliyəm deyə, mən Azərbaycandayam deyə, dövlətimə sadiqəm deyə, xalqımı, millətimi sevirəm deyə hər kəs mənim üstümə gəlməlidir. Nədən oradakıların üstünə getmədilər? Çünki söyüş cavabı alacaqdılar. Amma bugünkü günü mənə ürəklə deyirlər o sözləri. Çünki mənim ritorikamda söyüş yoxdur. Və siz o söyüş söyənləri cəzalandırmaqla hədələyirsiniz? Xeyr, bizim söyüş söyənləri hansını cəzalandırmışıqsa Azərbaycan balaca bir ölkədir. Bilərdilər. Hamısını çıxartsınlar. Və bugünkü günü kimə siyasətdən kənar, kimlə silahla hədə qorxu gəlmişəmsə və yaxud da həmin insana hədə qorxu gəlmişəmsə bu dəqiqə internet resursları genişdir. Çıxsın bir nəfər desin ki, Fuad Muradov mənə bu hərəkəti etdi və mən də qorxundan bunu etdim. Çıxsın bir nəfər desin. Hər halda canlı yayımdır. Fuad bəydə, Fuad Muradov da buradan elan edir. Kimin elə bir iddiası varsa faktla buyurub yaza bilər və hətta zəng edə bilər. Efirimizin telefonları onların üzünə açıqdır. İsfəndir Məmmədov yazır ki, Fuad bəy, dövlətin güc strukturları olduğu halda qanunsuz bir qrup yaradılması kimə və niyə uyğundur deyə soruşur. Tamam. Bizim ümumiyyətlə hərəkatımız heç bir qanunsuzluğu yoxdur. Tam qanunu əsaslarla və Azərbaycan Respublikasının qanunları ilə yaradılan bir hərəkatdır. Yəni təşkilat. Heyətdən keçib mi? İnşallah keçəcək bir yaxın zamanlarda. Yəni yaradılan bir təşkilatdır. Və dövlətin də güc strukturlarında məni kimi insana ehtiyacı yoxdur. Təsəvvür edin, Yeni Azərbaycan Partiyasının 700 mindən çox belə deyək, üzvləri var. Dövlət orqanlarında hesablasaq, güc strukturlarında hesablasaq, 1 milyondan artıq güc strukturlarının işçiləri var. Yəni mənim 1000 nəfərlik adamıma, mənim 500 nəfərlik adamıma dövlətinin nə ehtiyacı var? Sadəcə olaraq biz dövlətin sevdalısıyıq. Biz dövlətə olan sevgini insanlara aşılayırıq. Biz milli vətənpərvərlik mövzusunda gələcək nəsillərə düzgün tarixi ötürə bilmək üçün çalışırıq. Daha bir sual isə maraqlı bir sualdır. Mən istəyirəm buna siz də cavab verirsiniz. Belə deyək, Fuad bəy, Orxan Vəliyev soruşur ki, Fuad bəy, sizin hərəkətə necə qoşulmaq olar, bunun üçün hansı kriteriyalar var deyə soruşur, buna cavab verin. Deməli, Orxan bəyə minnətdarım, təşəkkür edirəm. Bizim hərəkata qoşulmaq üçün bu dövlətdən, bu vətəndən heç bir şey istəmədən qoşulacaqsan və təmənnasız qoşulacaqsan. Biz bu dövləti də, vətəni də, xalqı da ana bilmişik və bizim bugünkü günü hərəkatımızın üzvləri də heç bir maddi dəstək almadan biz fəaliyyətimizi göstəririk və sona qədər də göstərəcəyik.
Təşkilatınız hardan maliyyələşir deyə Elvin Əsədov adlı tamaşaçımız soruşur. Təkcə öz biznesdən əldə etdiyiniz, öz biznesinizdən əldə etdiyiniz gəlirlərlə mi, yoxsa? Mən sizə açıq deyəcəm. Ayda 2000 manat mən buna məsrəf edirəmsə, 2000 manat da mənim mavinim. 4000 manat bizim bu hərəkətə artıqlaması ilə yetərincə bəs edər. Yəni nə üçün? Ofis üçün, kirayə? Ofisdir, məsəl üçün gənclərimizin hər hansı bir problemidir. Biz daha çox ofisə yox, biz gənclərimizin real problemləri olan, məsəl üçün maddi problemlərini qarşılamaq üçün biz o pulları xərcləyirik. Yəni yoludur və yaxud da hər hansı bir mətbuat orqanında filan nə isə hazırlanmasında, onun fotoaparatıdır, bir gün onu alırıq. Nə bilim, yəni orada yəni gənclərimiz tələbədir. Elə olur ki, biz onlarla iki gündən bir görüşürük, onların yeməyidir, onlarla görüşməkdir falan filan. Yəni bütün məsrəfləri yəni biz onlara köməkli məqsədlən edirik. Aydındır. Asif Seyinzadə deyir ki, Fuad Muradov, niyə Qarabağ fədaisi olmaq istəmirsiniz? Niyə heç bir mövzunuz Qarabağın azadlığına şamil olunmur? Baxın, Qarabağın azadlığı Ali Baş Komandanın bir imzasındadır, bir əmrindədir. Biz Qarabağ fədailəri olub insanlara güya Qarabağ fədaisiymiş kimi göstərib bu insanları aldatmaq demək deyilmi? Zaten əmr verilsə ən öndə gedən elə biz olacaq. Yəni biz Qarabağ məsələsindən insanları xalqımızın içində duraq yalandan danışaq ki Qarabağ azad olunmalıdır, Qarabağ zaten onu hamı deyir. Yeni Azərbaycan partiyası da deyir, hakimiyyətdə olan insanlar da deyir, müxalifətdə olan insanlar da deyir. Güya biz fədailərin orada olması nə dəyişəcək? Biz o şablon sözlərdən biz uzaqıq. Və biz onu bir kəlmə bilirik ki, Ali Baş Komandanın verdiyi əmir icra olunub Qarabağ torpaqları qayıdacaq. Biz bu zamanı gözləyirik. Və Qarabağda ermənilərlə informasiya müharibəsini hal-hazırda biz davam etdiririk. Aydındır. Afaq Metyev adlı tamaşaçımızın bir tənqidi sualı var. Əminəm ki, tənqidə dözümlüsünüz. Bəli, bəli. Yəni, təhqir yoxdur, əsas tənqid olmasında problem yoxdur, sağlam cəmiyyətə tənqid olmalıdır. Bəli, bəli, mütləq. Afaq Metyev adlı tamaşaçımız deyir ki, Sevinç xanım, bu sualı Fuad Muradova verin. Daha öncə hakimiyyəti müdafiə edən Ata Abdullayev ortaya çıxdı. Bir müddət sonra isə Fuad Muradov. Ata Abdullayev söyüşlə danışırdı, o da Əli Kərimlinin üzərinə gedirdi. Fuad Muradov isə dəstə ilə çıxdı, güc göstərdi. Mən belə indi ekranda oturub Fuad bəyə baxanda qorxuram. Bu nə deməkdir? Hakimiyyət onlardan istifadə mi edir? Yaxud şuurlu şəkildə özləri hakimiyyətə öz xidmətlərini mi təklif edirlər? Niyə onların ritorikası bir-birindən fərqlənmir? Biri söyüş söyür, digəri isə güc göstərir. Lütfən buna cavab versin, qonağınız deyil. Mən Afaq xanıma və bacıma minnətdaram. Və ona bacı deyirəmsə, mən onun qardaşı sayılıram. Və öz qardaşını ata kimi insanlarla bərabər tutmasın. Və mən ata kimi insanlardan adını da çəkmək istəmirəm. Ondan bizim hüquq şöbəmiz həmin o faktları yığaraq Cənab Ali Başkomandana, Dövlət Təhlükəsizlik Xidmətinə, Daxil İşlər Nazirliyinə rəsmi qaydada şikayət etmişdilər. Ata Abdullayevin sualı. Hansı əməllərindən söhbət gedir? Söyüş ritorikasından. Yəni cəmiyyətdə bu insan, mənim ailəmdə 11-12 yaşında uşaqlar var. Facebooka girdiyində Ata Abdullayev çıxdı. Həmən söyüş söyüldü. Həmən söyüş söyüldü. Artıq mən yerində dayana bilmədim. Bu məni kimi insanın evində baş verdisə, görün Azərbaycanda nə qədər ailə var. Yəni bu hər bir ailədə baş verir. Və mən də rəsmi qaydada həmin müraciəti aldım, şikayətimi verdim. Bu şikayətdən 800 gün sonra məni Dövlət Təhlükəsizlik Xidmətinə dəvət etdilər və orada onlar öz mövqeyini ortaya qoydular və dedilər ki, Ata Abdullayev kimi, onu kimi şəxslər özü zənn edir ki, şəxsdir, amma bilə bilmərəm. Cənab Prezident foyada olduğu zaman bu adam qaçıb ki, Cənab Prezident, sənə şəkil çəkdirmək istəyirəm. Cənab Prezident nə inəsin? Şəkil çəkdirməsin, desin ki, yox, uzaq dur, onun vətəndaşıdır. Təbii ki, hər kəs bilir ki, Prezidentin humanist tərəfləri çoxdur. Cənab Ali Başkomandanın humanist tərəfləri çoxdur. Və onun içində o adam şəkil çəkdirmiş və insanlar onu hakimiyyətin adamı kimi qələmə vermişlər. Sizin dediklərinizdən bir nəticə çıxaran tamaşaçımız var. Vüsal Məmmədov adlı tamaşaçımız yazır ki, qonağınız açıq şəkildə deyir ki, gənclərlə görüşürük. Yəni idmançı kimi gənclərə pul xərcləyirik deyir tamaşaçımız.
Yəni bunu demək istəyir. Pulun mənbəyi hardandır, onu açıqlasın, konkret açıqlasın deyən tamaşaçı. Konkret mən sizə konkret deyim. Ayda mənim 4500 manat gəlirimdir. 2000 manatımı mən qoyuram bu yolda, 2500 manatı da mənim ailəm yiyir. Maaş deyil də o gəlir. Yox, maaş deyil. Bəli. Çünki biznes gəliridir. O qardaşın adı nə idi? Bir saniyə. Vüsal Məmmədov adlı tamaşaçı. Vüsal Məmmədov. Yəni bax açıqladım əziz qardaş. 4500 manat bizim mənim gəlirimdir. 2000 manatını mən qoyuram, 2000 manatını da mənim mavinim Akif Səfərov qoyur. Akif Səfərov da bina tikintisi işlərində məşğuldur. Başqa nə açıq qaranlıq qalan məsələniz varsa deyiləm mən sizə deyim. Vüsal Asimov deyir ki, ürəyim partladı dəyərli Sevinç xanım, deyin ki, silah hardadır və o silah niyə tutulmayıb? Məncə siz verişin əvvəlində... Aha, deməli, o, bir də izahını verim. O silaha görə mənim yeznəm Qasımov Novruz polis bölməsindən xaric edilir, polis orqanlarından xaric edilir. Sizin fotonu niyə çəkdirmişdiniz? Belə, yəni, əyləncə yəni, mənim, foto, mənim silaha sevgim var, mən bunu dana bilmərəm. Ama o xidməti silahı idi və siz bəli, iş otağında çəkdirmişdiniz. Bəli, iş otağına çəkdirmişəm, bəli. Yəni, mən bugünkü günü inanın ki, mənim oğlumun oyuncaq silahları da olsa belə, mən onu həmin əlimə alıb, nəsə belə deyək də, oyuncaq bir silahı mən oynadıram. Niyə sevginiz var ya, silahı? Mən hərbiçi ailəsindənəm, mən siyasətçi ailəsindən deyiləm. Sevinç xanım, mən bu kitab yazar ailəsindən deyiləm. Yəni qələmə yox, sizin silahı sevginiz var, tamam, anladım. Bizim uşaqlar qələmi sevir, sizin uşaqlar silahı, anladım. Bəli. Mən sizə çox təşəkkür edirəm. Dəyərli tamaşaçılarımızın xeyli rəyləri, sualları var idi. Mən çalışdım ki, onların bir çoxlarını belə deyək də, işıqlandırım, burada səsləndirim. Amma böyük əksəriyyətini mən elə verilişin əvvəlində sizin özünüzə öz adımdan verdiyim üçün hesab edirəm ki, o sualların da bir çoxları artıq qüvvədən düşür. Əli Kərimli müdafiə edənlər var, onun haqqında heç kəs heç nə deməsin deyənlər var, sizi dəstəkləyənlər var. Qarabağ müharibəsi tezliklə olsun, sizin dəstəni də, sizin dəstəni də o müharibənin ön sıralarında görək deyən tamaşaçılarımız var. Hesab edirəm ki, mən də Yeni Müsavatın tamaşaçıları ilə bərabər bu mövzuda sizin fikirlərinizi və bu qaranlıq məqamları aydınlatmağa çalışdıq. Dəyərli tamaşaçılarımıza bir daha xatırladıram ki, Fuad Muradov son bir ayda Azərbaycan sosial şəbəkələrində eləcə də mətbuatda bu və yaxud digər mövzularla bağlı gündəmdəydi. Xüsusən də Əli Kərimli və onun tərəfdarları ilə qarşılıqlı polemika şəraitində mətbuatın səhifələrində ön planda dururdu. Özü müraciət etdi bizim canlı yayıma çıxmağa və bütün suallara, xüsusən də Əli Kərimlinin can güdəninin qaçılması ittihamlarına aydınlıq gətirmək istədi. Biz də tribunamızı ona təqdim etdik. Bizim suallarımızı və təbii ki, sizin suallarınızı, tənqid dolu suallarınızı da cavablandırdı. Təşəkkür edirəm sizə. Çox sağ olun Fuad bəy. Dəyərli tamaşaçılarımız, sizə təşəkkür edirik. Növbəti verilişlərimizdə yenə sizi, bizi, cəmiyyəti maraqlandıran suallar və onları müxtəlif baxış bucaqlarından işıqlandıran ekspertlərlə bu studiyada görüşəcəyik. Hələlik isə sağ olun, salamat qalın.